Mehmanı hələ görüşməyə qoymurlar. Hakim polisə bildirdi ki, görüş veririz. Buradadır, bəli, həyatda saxlayın. İttiham nə veriblər? Elçin müəllim? 32-yə qədər. Elçin müəllim, özünü görübsünüz? Yox, görüşməyə icazə vermədilər. Həyatda polis maşınlar. İttiham nə veriblər? 535 bir polisin əmrinə tabi olmamaq. Neçə sutka gözləyir? 30. Nəyə müşkilir? Deyil, biz ilətləndirəndə bizə polisin ünvanından alaya ifadələr işlətli tabi olmamaq. Xahiş edirik, Mənim boşaldığında koridoru, koridoru boşaldığında cəmat bir kişi deyil. Məhkəmədir, bu da var, inirik. Qəşəndə havadır, güc havadır. So, yoxdur. Sağ olun. Sal var burada. Qanun işi qoşdur. Çiçək məni gəl. Qalıbdır da. Ha, bir şey Hani yine burada yola salmıştık değil mi? Kendi yola salmıştık. Bu da çetten yola salmıştık.